Birinci, ikinci, üçüncü və dördüncü ixtisas qrupları üzrə qəbul imtahanlarının ikinci mərhələsinin ikinci cəhdində iştirak etmək üçün ərizə qəbulu tarixlərinə düzəliş edilib və qeydiyyat prosesi iyunun 5-dən 20-sinə dək aparılacaq. Nazirlər Kabinetinin iş və istirahət günlərinin yerlərinin dəyişdirilməsi haqqında 25 may 2023-cü il tarixli 164 nömrəli qərarına uyğun olaraq 26 iyun 2-ci iyul tarixində qeyri iş günləri hesab olunduğundan imtahana hazırlıq işlərinin vaxtında başa çatdırılması üçün qeydiyyat prosesinin iyunun 20-sinə dək aparılması nəzərdə tutulub. Xatırladaq ki, imtahanların 2-ci cəhd 3-cü ixtisas qrupu üzrə 8 iyul, 2-ci ixtisas qrupu üzrə 9 iyul, 1-ci ixtisas qrupu üzrə 22 iyul, 4-cü ixtisas qrupu üzrə isə 23 iyulda keçiriləcək.